Küləyi vurur bura qədər. Küləyi bura qədər vurur. Buğa kimi nərildəyir ha, mənli başlı buğa kimi nərildəyir. Wow. Əyləşək, qara dəli şeytana. Wow. Oturdu deyə bura. Bu nədir qaqaş? Bu başqa bir şeydir qardaş. Bu başqa bir aləmdir. Həqiqətən də qırıcı təyyarəni xatırladır. Qapıları bağlamaq o qədər rahatdır adama. Yəni baxmayaraq ki, qapılar ağırdır. Ağır qapılardır. O qaz amortizatorları ona da köməklik eləyir. Pedallara bir Sərnişin qarşısında da burada göstəricilər var. Sürətdir, transmisiya rejimidir. Bu var. Bu özü, bu qırıcı təyyarə demək bu deməkdir. Qaldırdın onu kimlərə qoşdun. Transmissiyada D drive yoxdur, çünki bu neytrala atıb və manuala, ondan sonra yarpaqçılardan istifadə edərək avtomobili idarə edirsən, pilləri dəyişirsən. Və karbon hər tərəfdə, alikantar, təbii İtalyan dərisi. Qoxu burada bilirsiniz necədir, əzizlərcə. Qoxu dəhşətdir. Yəni belə